Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Geomagnit sahəsinin 10-11 yılda qeyri-stabil olması gözlənilir. Bu barədə Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsadxanasından xəbər verilib. Bildirilib ki, kosmik hava durumuna görə hesabat dövrü ərzində günəş fəallığı orta səviyyədə olub və M və C sinif alışmaları baş verib. Günəşin səthində ləkələrin sayı artıb, hal-hazırda 12 ləkə qrupu və 197 ləkə müşahidə olunur. Günəşin səthində tac dəliyi müşahidə olunur. Hesabat dövrü ərzində geomagnit sahəsi sakit və aktiv səviyyələrdə olub, hal-hazırda geomagnit sahəsi sakitdir. Günəş küləyinin sürətinə 11 iyulda müsbət qütüblü CHSS-in təsiri gözlənilir. Geomagnit sahəsinin 10-11 iyulda qeyri-stabil olması, 12-13 iyulda isə 4 kipəyə kimi yüksəlməsi ehtimalı var.